Dey dili yansın görüm hər kim ki danışır. Dili yansın görüm hər kim ki nahaqdan danışır. İşə bax ay kişi nardan qanacaqdan danışır. Sözcəsin göndərim İstanbula alver hələsin. Özü bulvarda dayırlar papaqdan danışır. Nə zavod var, nə də fabrik, çoxalıb qul bazarı. Gələcək nəslə bu millət nə maraqdan danışır. Sayı hoplamış əvvəl bərək Allah demişik. Düzəlmədiyi işi hər kim ki qabaqdan danışır. Qasış üstünə kesin etdiyi miravoy tempiyanat. Peşəkar qaçqınımız xeyli qabaqdan danışır. Nə böyük var, nə kiçik var, itib ədəb ərkanımız uzanıb fil kəpənəkdən dəvə yağdan danışır. Bıqı burma oğlanlarımız bazarda yufqa satır, yığılıb pensiyonerlər Qarabağdan danışır. Daha qoy nöqtəni arxəqani bu qədər bəs eləyər, deməsinlər ki, bulanlardır bayaqdan danışır. Deməsinlər ki, bulanlardır bayaqdan danışır. Allah mübarək eləsin, Alex. Bir dənə belə bir qəzəl var. Başlayalım ki bayramda bir ünvanə ümidlə papaq attım. Bayramda bir ünvanə ümidlə papaq attım. Pis oldu ümidim. Sonra gördüm naxaq attım. Askırdım önə keçməyə, ancaq dala düşdüm. Çox attımı çox yerdə çoxundan qabaq attım. Atdıqca, bulaşdıqca batarlıqlara batdım. Çırpınaraq çıxmaq üçün əl-əyaq attım. Qozbel ki, məsəl var, düzələr öz qəbirində. Mümkün də deyil, düz ata bilsin çolaq attım. Heç kim məni ram eyniyə bilməzdi əzəldən. Heç kim məni ram eyniyə bilməzdi əzəldən. Tək sevgili cananın önündə faraq attım. Sən demə çoxdandır, vəydim, mənə atıblar. Mənsə elə zən deyiləmişəm, mən qoçaq attım. Allah mənə bəxş eyləmiş idi yetərincə. Öz nəfsimə, öz ruzumə durdum, çanaq attım. Olsaydı cavan vaxtı, Azim, olsaydı cavan vaxtı, olan indiki ağlı, yəqin ki atardım, düşünülmüş, uzaq attım. Sənsiz ötüşən günləri xatırlamamaq üçün, sənsiz ötüşən günləri xatırlamamaq üçün, ömrün kitabından cırıb 3-4 varaq attım. Hər dəfə deyirlər mənə Ruslan, hər dəfə deyirlər mənə Aydın, bunu tərkiz. Hər dəfə cavabım bu olur ki, bayaq attım. Hər dəfə cavabım bu olur ki, bayaq attım. Allah Aydın qardaşımıza da şəfa versin. O bizim meyxana sənətinin ustadıdır, məktəbidir. Çox sağ olun.